eləmə, dur ayağa, vaxt uzadırsan. Nədə, uşağı tək görmüsən burada? Qalab, qalab tərpədə bilmirəm. Uşaqlar, kömək eləyin, aparıq həkimiyə bunu. Gəl, gəl, gəl. Bunlar, yalanda eləmirsən. Ay, müstəndə yalandan görmürsən ağlayı. Ana, dur ayağa, dur. Əli vurma bana! Mən gördüm də, Pəriz qəstə ona padnoşka verdi. Yaxşı, Nurman, Nurman, dur. Kömək, kömək. Başına, başına. Yavaş, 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 yavaş. Qoluma dəymə, qoluma. Başlamışdı, qoluma toxunmayın da. Qoluma, qoluma. Dur, dur, yavaş, dur, dur, kömək. Kömək eləyin, yavaş. Yavaş, yavaş. Yaxşı-yaxşı, Kefelina, yaxşı. Bax, Tural, banunun xətrinə dəyərsən, öldürərəm səni. Aysu, bir də axırınız dəfə olsun. Ölümlə Turalın adını yan-yana çəkmirsin. Eşitdin, Aysu, incəyərəm səninlə. Aldın payı qudurmuş, ovlay Aysu! Əlbdə. Bu nə al bu elədi? Set getdi yəqin. Set getmədi, mənim xalam qızı para beyində eləyir. Niyə elə deyirsən, Tural? Hə, əfsan... Əfsanə, kitabxanadayım, gəl kitabxanaya. Kimlə danışırdı? Murad mənim, qrup yoldaşım Əfsanə ilə danışırdım. Telefonu mənə ver. Başa düşmədim, mən sizə niyə telefonumu verməliyəm? Telefonu mənə ver! Tural bir yerdədilər, hə? Özü də uşaqlarsız. Murad müəllim, bilirsiniz? Bilmirdim, amma indi bildim. Qaqaş, sən getməmişdin? Bu nə hərəkət edirsən, hə? Bu nə hərəkət edirsən? Ay, bizlə işin olmasın, hə? Səndən sonra danışacağım. Sən ailəli ola-ola necə ola bilir, bu? Yoldaşın bir tərəfdə bir qızla, sən bir tərəfdə... Ala, qızı burax, mənlə danış. Aha, sən dedim, səndən sonra danışacağım. Düz gedir yatamın yanına. Düz gedir yatamın yanına. Düz atamın... Hadi, yan. Ulduz, qaç get burada. Ulduz dedim, qaç get burada. Səni harada olsa tapacağım. Eşidirsən məni, harada olsan səni tapacaq! Bıraq! Ulduz, get, tam, get burda! Get! Başla məni! Səni sakitləş! Sakitləş! Dedim, sakitləş! Sakitləş! Hər şey danışacağım da sakitləş! Hər şey danışacağım. Hər şey danışacağım. Sakitləş. Nəyəsə olur, Murad müəllim? Oğlunuz necədir, xanım müəllimə? Sağaldı? Şükür, yaxşıdır indi. Yəni, belə sağalıb ki, artıq istirahət izadı da gedir, hə? Başa düşmədim. Ayıb deyil sizə, xanım müəllimə? Siz yaşda bir qadına, siz yaşda bir müəlliməyə yalan danışmaq ayıb deyil. Murad. Onlar səhv bir şey eləməyiblər. Onlar başlarından böyük bir qələt eləyiblər.
Deyəsən yadından çıxarmısan ha, Banu ilə Tural evli olub. Olublar, indi evli deyillər. Hara gəliblər, mən onların yerini deyim. Bilmirəm. Xanım müəllimə, artıq dərəcədə sizdən xahiş edirəm, mən hirsimdən özümə yer tapa bilmirəm, onların yerini mənə deyin. Vallah, mən heç nə bilmirəm. Mənə heç nə deməyiblər, sadəcə bilirəm ki, 3-4 gün istirahat edib qayıdacaqlar. Hara gəliblər, mən onların yerini deyim. Bilmirəm. Xanım müəllimə, artıq dərəcədə sizdən xahiş edirəm, mən hirsimdən özümə yer tapa bilmirəm, onların yerini mənə deyin. Vallah, mən heç nə bilmirəm. Mənə heç nə deməyiblər, sadəcə bilirəm ki, 3-4 gün istirahat edib qayıdacaqlar. Yaxşı, olsun. Mən onların istirahatlarını burunlarından gətirim, siz də baxın. Xalam, Murad müəllim. Bilirəm də bilirəm, Aysu. Gəldi mənə ağzına gələn dedi, getdi. Tural. Ay, Tural. Oğul. Nəhətdim, mən dedim ki, zəng eləyəm. Ay, bala, bu kinoteatrın qaydası var da. Bu kinoteatrda telefonlar sönür. Bir dənədən qorxsana, dağ boyda keçmiş həyat yoldaşının arxanda. Yaxşı, daha keçib. İndi barışdığın təzə sevgili. Bəs sən Allah, özü az təriflə. Elə oldu, çirkin. Səsin də düşdüb, bax. Baxa biləcəksən, hə? Hə, niyə baxmam, filmdir də, real deyil ki. Təqiq olsun, sən belə şeylərə baxa bilmirsən, hə? Nə oldu, bana filmdir də, realdır. Qorxuram əyə. Niyə? Tural öldürdü. Az, öldürdü də sözdür. Qızım qan içir, ona bax. Özü də sevgilisidir, Allah Allah. Tural. Bəs, Tural, yaxşı, zarafat eləmə, çevir. Boynumu alıram, baxa bilmirəm. Belə sevgili olar. Man, məncə həyatda hər şey mümkündür. Eşitməmsən, pişik də balasını çox istədiyindən yiyir. Tural, nə olar, çevir də qorxuram, nə olar, çevir. Çevir, çevir, mən başqa şey baxmaq istəyirəm, çevir. Baxa bilmirəm. Mən su gətdə. Dəli sənsən, mən burdan bir adım... Yox, yox, Tural, Tural, mən bir adım da yox, Tural, mən qorxuram, Mən bir addım da burdan tərpənmərəm, bir addım belə, ətmə kəsəsən tərpənmərəm, burdan Tural yox. Mən qorxuram, dur özgün qeyd gətir. Çevir də yaxşıdır, Tural, nə olur, qorxuram, çevir. Mən onu da qorxmurdum. Ay, mama, çevir də Tural, qorxuram, deyirəm. Çevir, çevir, çevir. Çevir demirəm sənə. Yaxşı da yaxşı, Tural, qorxuram, mən yaxşı boynumu alıram, qorxuram, Tural, çevir. Çevir, mama, qorxuram mən, Tural, çevir. Sən Allah gör, nə inir ona bax. Tural, çevir də qorxuram, ya... Gördün nə edir eşşək? Eşşək, nə olur, halalca əvvdə? Nə elər olar? Mən niyə bursa, nə olur, mənim nə günahım var? Dəl deyil. Zəhləm gedirəm əməli kişilərdən. Eşşək, yazı qız gör, nə günə qoydu. Yaxşı da bana ağlama, niyə ağlıysan, ə? Ağlıyırsan, zırıl da. Hayda, bunların hərəkətinə bax, təmiz çıxarlıq elədilər, oyunu biz uzunmuşduq. De, hamısı pərviz elədi də. Afaq, bilə-bilə eləmədi ki, prosta biraz ehtiyatda olmalıydı da. Sakit olun, uşaqlar, bu dəqiqə onun yeridir. Birdən qolusunsa nə olacaq? Yox, mənə elə gəlir ki, qolusunu verəmək. Prosta əzilib bilir. Sakal, həkim zatsan, sən haradan bilsən. Nurlan bu gedişən sakalmayacaq, elə burda da bax canı çıxıb öləcək, baxarsan.
Sən bəlkə susasan? Nədir? Mən də qolumu sındıracaqsan, yoxsa ayağımı? Uşaqlar əndə işitmə, nə olur? Pərviz Nurlana padnoşka verir. Burada nə deyirsən? Çıx bayırda qışqıra-qışqıra hamıyadır, hə? Aysu, mən başım çıxmır, mən sənin üçün nəyəm, xəbərçiyəm nəyəm, hə? Mən nə bilim, nə olur? Dəhşət deyirsən. Yorma da, uşağı yorma. Ceka, sən yaxşısan? Baby, məndə niyə soruşursan? Dırən birdən həssasdan axısan, qorxarsan, eləyərsən, həycanlanarsan, əsərsən, rəngin zadına qarar, ölərəm əməl, Ceka, ölərəm. Yaxşıyam, baby, yaxşıyam. Don't worry. Ceka, sən öləndən gör, bu sadiqlarını yaşa, canımız qutarsın bir dəlindən. Nəsə, boş verin, bu oyun axı nə oldu qardaş, kim utdu, kim ucuzdu? Sən ağzımın danışığını bilmirsən də. Oyun hələn bitməyib də. Sən hələn sat milyon varam burada, özümü yandıraram burada. Oyun bizimdir, başa düşsən, oyunu biz ötmüşük. Qaram. Hə, çaqqal, bəs sizə bu oyun söhbətini elədim, əsas Nurlan deyə. İnci, mən xəstəxanadayam, baxdım, gördüm sən yoxsan, ona görə dedim, məlumat verim sənə də. Murad müəllim, Turalla bağlının bir yerdə olduğunu bilir. Nə danışırsan? Bir dəqiqə, sakitləşin uşaqlar. Məndən başqa kimə çəkirəm? Ulus. Ulus! Niyə ağlayırsan? İnci... Qardaşım... Qardaşım... Elvinə mənə ələrə gördü. Demək sizi də gördü. Muradla biz dələ görüb. Kim bilir, indi nə fikirləşirəm. Murad da telefonu götürmür. Nəsə olub? Turalla balının bir yerdə olduğunu bildi. Yaxşı, açmayacağım, açmayacağım. Qardaşım da, qardaşım. Şşş, sakit, sakit, açmayacağım. Tamam, yana aparacaq məni, qardaşım da. Açmayacağım, yaxşı, sakit. İnci, aç qapını, bilirəm, evdə sən. Hara gəlir ablar? Kim? Özgü cişliyə qoyma! Banu ilə Turalı soruşam, hara gediblər? Sən ilə nəm, hara gediblər?
Sakit ol da, oradan orpisi... Nə sakit olay qız? Sən neçənci dəfədir mənə yalan danışırsan? Niyə belə eləyirsən, niyə yalan danışırsan mənə? Sənlə neçənci dəfədir mənə yalan danışırsan? Xayiş edirəm, qatma məni bu məsələyə. Sən gələ gör ardadılar. Yığ deyirəm sənə, sən gələ gör ardadılar. Yığ təz elə. Mənim də burada olduğumu bilməsinlər. Yığ. Götürmür. Götürmür, təzdən yığ. Yığ təzdən deyirəm. Git uşaq, git. Dedim də buna heç zaman da ödə. Dedim də bunun canı iç candır. Rəngindən sonra daha dəqiq biləcək. Necə dəqiq biləcək? Bəs deməliniz əməliyyatlıq bir şey yoxdur? Əməliyyatlıq bir şey görmədim. Yenə də deyirəm. Rəngin çıxandan sonra daha dəqiq biləcək. Bəs həkim, nə vaxt görüşə bilərik? Hal-hazırda xəstəyə iynə vurulub, xəstə yatır. Yaxşı olar ki, siz də burada gözləməyəsiniz. Sizin burada olmanız səs-küydən başqa bir şey deyil. İndi nəyini uşağı burada qoyaq çox gedək? Həkim, pul problem deyil, hər nə lazımdırsa eləyin. Gəl, vermə pul. Gələn əlin sındırıb, yara bir şey deyil. Verməsən də bu. Çaş, mənim deyirəm, çaş, mənim əlim sınardır. Çaş, mənim qolum sınardır. Mən nə var, nə deyil? Döstün, dönsün. Hə, də. Uşaqlar, deyirəm ki, gedək. Cəka, gedək. Buruq baş, siz qızlarla öz aramızda danışmamışdınız ki, udan udzana cəza verməliydi axı. Hara, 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 gözlə burda. Sabir. Sən nə söz vermişdin? Udzan komanda nə edəcək? Afaq, biz danışmamışdı axı. Makaron baş, bir yanmayın. Gözləm. Tapdım. Udzan komandanın qızları Toxtabaş qırın evlərini yığışdıracaqlar başqışdan əyağa. Nə? Yox, yox, uşaqlar, lazım deyil, nə danışırsınız? Ağzımı açdırma, pula görə sənə dəyişən qızın tərəfində dayanacaqsan. Deyirəm, amma nə yuvası qablar var, sən öl. Paltarlar da var, sizə əziyyət, bizə xəcalət. Sabir, qaçışda yoxdur. Söz verimsən, bir şey yox, yerinə yetirəcəksən. Vot. Pəsü, paltar yamaşı var. Ağzıma gələn laşma, onun gün kimi adı var. Evimizin gəlinidir o, gəlini. Bax, bu əla oldu. Onda belə eləyək də, Aysu xanıma əziyyət verməyək. Qoy qabları yusun, mən də paltarları yuyaram. Nə? Yaxşı uşaqlar, burada səs salamayaq, gedək, hə? Hə, siz gedin, mən buradayım. Deyirəm, bazın azmış kimi sən də qatil oldun da qardaş. Neynəmək olar? Hər şey dəyişmək olur, bu qanı dəyişmək olur. Hə, nə deyirsən, hə? Nə deyirsən, hə? Nə deyirsən, hə? Buna bax, ya, əlimdə qalacaq sənim. Xəstəxanadır, çıxa gedir, davam edir. Gəl, sus da. Pərviz, narahat olma, rəvi sıxma, hər şey yaxşı olacaq. Sağ ol, çox sağ ol. Həqiqətən də buna ehtiyacım var. Sən nə olub? Turalı qana salmaqsın sən? Banu yazıq döyür, təzdən geçsin özlə, ər axtarsın. Müsət! Yaxşı, Pərviz, yaxşı. Özüm ələ ol, əsəbləşmə. Yaxşı. Yaxşı. Getdim mən hələ. Thank you.
Necə yəni? İndi bacıma kömək eləmək üçün evlənmişsiniz? Sizin eləyə bilmədiyinizi mən elədim. Bacınıza yiyəlik elədim. Mən özüm öz bacıma yiyəlik eləyə bilirəm. O isə qaçdı. Niyə səncə? Yəni bir qız öz ata evindən niyə qaçsın? Niyə iki dəfə intihar eləmək istəsin? Deyim sənə. Çünki sənin atan bacınıza əşya kimi baxırdı. Yəni fikirləşirdi ki, mənim ürəyim kimi istəsə bu evin əşyasını sata bilərəm. İndi mən sənə sual verirəm. Qardaş nə deməkdir? Yəni, anlayırsan, dərk edirsən bunu? Məncə yox. Çünki yaxşı qardaş bir bassın səhvinə görə bassın küçəyə tullamaz. Başqalarının qınağına görə haradasa namusdan, qeyrətdən dərs keçməz. Bir sözlə, yaxşı qardaş bacısını xoşbəxt görər və canından da keçməyə hazır olar. Yəni, mən belə fikirləşirəm. Bilirəm. Bunu qəbul eləmək çox çətindir. Amma sən də biləsən ki, ulduza olan fikrim çox ciddidir. Qaqaş, məni bağışla. Ulduz, mən səni evimizə aparardım. Deyəsən, mənim dediyim başa düşülmədi axı. Əksinə, başa düşüldü. Mən amma Ulduzu evə aparsam, atam öz bildiyini eləyəcək. Və mən qorxuram, Ulduzu qoruya bilməyim. Narahat olmayın. Ulduz burada mənlə qalır. Mən əslində bilmirəm nə deyim. Amma Ulduz, bir şey bil ki, səni qoruya bilmədiyimə görə utanıram. Atam heç nə deməyəcəm. Biz onsuz da görüşəcəyik. Gözüm həmişə üstündə olacaq. Elə sənin də. Ağlam. Tura, bəs də uşaq deyiləm. Bunu da ye. Gözdə qoy, nəfəs alın. Götüm, dur, al, deyəm. Gözdə uşaq deyiləm ki, sənin üçün. Sən nə qədər qocalsan da, mənim üçün uşaq olaraq qalacaqsan. Sən xanımın dediyi sözləri mənə təkrar edirsən. Hə, bura bax, axıncı dəfə olsun, xanım yox, xanım mənim. Hə, başda, özür istəyirəm. Bir də xanım mənim dediyi sözləri. Telefon səhərdən sönür. Xanım, bir sən nə qədər zəng edirəm. Dural, mənim də telefonum sönür idi. Öz-özünə deyir ki, bu qız oğlunu yedi, gedib polisə zada 100%. Rəfət edirsən, hə? 100%, xanım da tanıdır, həm onu. Özüm bayaqdan qardaşlıqdan dərs keçirsən, biraz sakit ol da. Hər halda mən bacımı küçəyə atmamışam. Ay, Dural, nə qədər zəng gəlir. Yazıb, zəng eləyib, yazıb, zəng eləyib, yazıb, zəng eləyib. Sən də söndür telefonu, söndür telefonu. Bax, haqqı necə olur söndürən telefonu. Mən də nə qədər zəng gəlib. Məsələni də uzatma, yığ banını. Yığ deyirəm. Görüntülü yığ. İnci sen gelirin.
İnci, İnci. Hə, İnci. Salam, Banu. Hə, Murad. Hə, bacı. Necəsən? Uşaqlar gözümə dəymir, haradadılar? Uşaqlar, qaqaş, uşaqlar bayra çıxdılar. Soyuq idi. Mən ona görə çıxmadım bayra. Oturdum içərdə. Soyuq idi bayır. Hmm, düz eləmişsən. Hə. Bayırda nə var, soyuq, soyuqlayarsan. O kimin telefonu zəng çalır? Uşaqların da, hı? Hə. Banu, tez ikimiz də qayıdın evə. Rəddəl qayıd gəl evə! Çakka, sen niye yanımdan tez gelmişsin? Sizin bu artı kurtuğu yığıram da ben, neyim? Gel uşaklar, gelin keçin. Hoş gelmişsiniz. Aha. Keçin. Ha. Anşürat, bu nedir? Serser ev böyle değil de hakikaten. Bu evde de bir adam kalmış ki, bulmuş kalır da bulmuş kalır. Ölmüşsem de sizin zibilleri yıkmaktan. Perviz bu evde nece kalır? O. Biz burada neyi? Pasık da bu. Memnun oynatır da. Yoksa Pervin'in buynuzu var. Xala kızı, elə bilmə ki Nurlan ölüb, satqınlıq edən yoxdur. Yaxşı ofisin filialı var. Yadında saxla. Elə bir büyük yük üstündən qalxdı. Sən narahat olma. Mən ölməmişəm ki. Qoymaram sən yük qaldırız. Ülvi, qaqa. Oyunun qaydası belədir. Ulduzan komandanın qızları evi yıxışır, qutardı. Bəs Nurlan'a niyə tək qoydunuz? Həkim dedi ki, sən salmayın, ona görə çıxdı, gəldi bura. Hələ axşam onu redkənə salacaqlar. Valla, bir oyuna görə uşağı verdiniz daha bana. Hə, Nurlan nədir? O gönə gedə, bada gedən var, ona bax. Haradadır çikili paltalar, hı? Nəşi, paltar deyəndə bir iki dənə cürcündürü, cürcündür. O da səydindir, yəni, narahat olma özüm gətirəcəm. Xala qızı, sən də davay, ged qabları yox, tərpən, geri, getdin. Yumalıyıq da. Oho, oho, oho. Hardadır gəliniz? Mən? Gülsən başıma, bu da ölürək. Ay, bir çayı keç sonra hop elə də. Nüsü bildim mən, nəyi deyirəm. Ulduzum, sən narahat olmaya, bunlara fikir vermə. Bəziləri çayda boğulub deyə misal olara çox tanış gəlir. Haradadır paltar yuyan maşı? O ilə paltar yuyan, nədir bizdə paltar yuyan var? Necə yəni? Mən özüm gətirirəm, deyirəm. Paltar yuyan, ay, oy, oy, oy. Qurubaş, deyirəm bu dəfə də mənim hesabıma kef eləyirsən, ə? Gəl, qal. Gəl. Ya, sabır. Yazıqsan, ə, bəlkə sənə kömək eləyim. Oyunun qaydalarını pozma da, Qurubaş. İmkan ver, cəzasını çəksin. Hə, də səbiş. Yazıqsan deyilsən, oyunun qaydalarını pozma. Cəzavı çək. Bax belə, ağıllı baby ol. Maşallah, maşallah. Bu nədir? Gedə bu, demədin evimizin gəlinir. Bu, baş aşağı, tərbiyəli, hər yiyə dözən, hər zəhmətə qatlaşan gəlindir. Köhnələrdən daha. Buyur, sən, yu, gəlmiş, yu, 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 yu. Çox deyil, çox deyil, çoxlu deyil, çoxlu deyil. Yu, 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 buyur. Yu. Ay, səbiş, narahat olma, mən gəlim kömək. Lazım deyil, lazım deyil. Su içəmiz istəyir yərdində, hə?
Əz olanımız budur. Mən ancaq isti su ilə yuyuram ha. Səni mən yolaram ha. Gözə. Sən hələ yolma, hələ yolma. Gör edirəm. Deməli bax Səbiş. Gördün corablardan belə it iyi gəlir, belə ifunət iyi gəlir. Bilcən ki, o blakindir. Aya. Gördün şalvardan belə pul iyi gəlir, qəşən pul iyi. Bilcən ki, pərvizindir. Gördün koftadan belə yağlı makaron iyi hissə gəlir. Bilcən ki, o potaşındır. Şalvardan gördün belə atval iyi gəlir, o saat bilcən ki, ürvinindir. Amma gül iyi gələn mənimdir. Boğ! Gül nisbət, hə, üzmürüm. Gördüm ki, ümumiyyətlə, iyi gəlmir, bir gən ki, səhidindir. Paltarı belə sənə üz vermir. Buyur. Buyur. Can, Sabiş bana səhidindir nə ki, cək olacaq. Allah şəfa versin, sən fişi vermə ona, yu. Yaxşı, yaxşı. Buyur. Yaşar da yazacağız benim kalbim. Açsın bir şey. Axır ki vaxt attım paltalarımı yığmağa. Görsən Murad Banu'ya neyiniyəcək? Məncə onlar qayıdana qədər Murad müəllimin hirsi çoxdan soyuyar. Soymaz onun hirsi. Murad da dəyəsən, mən baxarım. Dayı. Kızım, evimiz dərmanlıdır. Flora xala da getdi başçı gələ. Mən də dedim burada bir neçə gün qala bilərəm. Məncə o otaq boş olmalıdır. Elə mən də orada küçdə zadda biləydi qalardım. Dayı, ora rahatda elə. Narahat olma kızım. Balalarım olan yerdə mənim üçün hər yer rahat. Dayı, ora həqiqətən rahat deyil. Dayı. İncim. Ulduz. Nurlanın vəziyyəti necədir? Evə gedə bilər? Vəziyyət gözlədiyimdən də pisdir. Sınan qol bir də işləməyəcək. Banu Hanım,
Banu hanı? Banu... Banu...